Salam hörmətli izləyicilər, hörmətli qardaşlar, xoş gördük hər birinizi. Əziz qardaşlar, bugün iyun ayının 23-ü 2024-cü il. Buyurun baxın, 3-cü qarına 1 həftədir doğmuş. O belə biri nə satılır? Südü səhər axşam mal sahibinin dediyinə görə 18-20 litr. Kim almaq istəyirsə deyir gəlsin, saxsın, yoxlasın, aparsın. Erkək balalıdır əziz qardaşlar. 1 həftədir doğub. Gördüyünüz kimi qarabozlardandır. Qiyməti 2900 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Ünvan da Cəlləbat rayonu. Real alıcılar buyursun, əlaqə saxlasın. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. Kim almaq istəyirsə gəlsin, getsin, saxsın, yoxlasın, aparsın. Buyurun, baxın əziz qardaşlar. Kanalımıza da abunə olub videolarımızı bəyənməyi unutmayın. Zəhmət olmasa, baxdığınız üçün hər bir izləyici öncədən təşəkkür edirəm. Kim almaq istəyirsə, dediyim kimi, getsin, saxsın, yoxlasın, alsın. Özü də gördüyünüz kimi, əmcəkləri uzundur, sağmağa rahat. Fağır bir maldır. Real alıcılar buyursun, əlaqə saxlasın.